Bakıda burun-boğaz əməliyyatı olunan məktəbli vəfat edib. Qafqaz İnfo'nun məlumatına görə, 2 gün əvvəl özəl klinikaların birində əməliyyat edilən 9 yaşlı Nadirli Ağa Səlim Vüqaroğlu daha sonra evə buraxılıb. Lakin o, Xətai rayonunda yaşadığı evdə dünyasını dəyişib. Qeyd edək ki, Nadirli Xətai rayonu Məmmədov adına 261 nömrəli məktəb liseyin 3-cü sinif şagirdi olub. Faktla bağlı araşdırma aparılır.